Salam, vaxtınız xeyirli olsun. Azad Azərbaycanda xəbərlərin vaxtıdır. ATV Xəbərin bu həftəyə olan sonuncu buraxılışını təqdim edirik. Bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və İran İslam Respublikasının Prezidenti Seyid İbrahim Rəisinin iştirakı ilə Araz çayı üzərində inşa edilmiş Xudafərin hidroqovşağının istismara verilməsi və Qız Qalası hidroqovşağının açılış mərasimi keçirilib. Çox xoşbəxtəm ki, Azərbaycan Respublikasının hörmətli prezidenti Cənab İlham Əliyevlə yenə də bir daha yaxından görüşürük və birgə müzakirəmizi yenidən nəzərdən keçiririk. İran İslam Respublikasının prezidenti İbrahim Rəisi prezident İlham Əliyevlə keçirilən görüş zamanı belə deyib. İran prezidenti bunu xalqlarımız üçün uğurlu görüş adlandırıb. Bunun özü əlamətdar bir hadisədir ki, iki xalq, iki dövlət arasında da çox mühüm böyük layihələr həyata keçirilə bilər. Ola bilsin ki, bəziləri bizim bu görüşlərimizi və birgə uğurlarımızı bəyənməsinlər. Bunlar bizim üçün əhəmiyyət kəsb etmir. Əsas odur ki, ölkələrimiz, dövlətlərimiz və xalqlarımız üçün nə xeyirlidirsə, biz onu birgə həyata keçirdik. Prezident İlham Əliyev də həmçinin bugünkü görüş və mərasimin İran-Azərbaycan əlaqələrinin tarixində gözəl parlaq səhifə kimi qalacağını vurğulayıb. Dövlət başçısı ölkələrimiz arasındakı əlaqələrin bölgədə sabitliyin önəmli şərti olduğunu bildirib. Xalqlarımızın birgə uğuru təbii ki, dostlarımızı sevindirir. Bunu bəyənməyənlərsə, hesab edirəm ki, öz işləri ilə məşğul olsalar daha yaxşı olur. Əsas odur ki, İran və Azərbaycan dövlətləri bugün çox güclü birgə siyasi iradə göstərirlər və öz xalqlarına və bütün dünyaya açıq bəyan edirlər ki, biz birlikdəyik. Bundan sonra da birlikdə olacaq. Prezident İlham Əliyev vurğulayıb ki, belə gözəl layihə xalqlarımızın rifahını yaxşılaşdıracaq və iş yerlərini artıracaq. Beləliklə, bu uğura doğru növbəti addım olacaq. Dövlət başçısı gələcəkdə də buna oxşar birgə layihələrin sayının çox olacağına əminliyini ifadə edib. Daha sonra Xudafərin hidroqovşağının istismara verilməsi və Qız Qalası hidroqovşağının açılış mərasimi baş tutub. Mərasimdə çıxışı zamanı Prezident İlham Əliyev Qız Qalası hidroqovşağının açılması və Xudafərin hidroqovşağının istismara verilməsini tarixi hadisə adlandırıb. Bu nəhəng obyektin inşasında iştirak etmiş bütün İran mütəxəssislərinə, fəhlələrinə, dostlara təşəkkürünü bildirib. Daha sonra dövlət başçısı İran-Azərbaycan əlaqələrinin əhəmiyyətindən danışıb. Bugün İran-Azərbaycan dostluğunun nə qədər möhkəm olmasını bütün dünya görür. Bu dostluğun dərin kökləri var, dərin tarixi var. Əsrlər boyu İran və Azərbaycan xalqları bir yerdə yaşayıb yaratmışlar və bugün bu möhkəm zəmin üzərində qurulan dövlətlər arası münasibətlər hesab edirəm ki, ən yüksək səviyyə qalxıb. Bugünkü mərasimin tarixi əhəmiyyətindən danışan dövlət başçısı qeyd edib ki, ilk dəfə olaraq İran və Azərbaycan prezidentləri sərhəddə görüşüb. Bu, bir daha onu göstərir ki, bu sərhəd dostluq, qardaşlıq sərhəddidir. Dövlət başçısı İran prezidenti ilə bir sıra məsələləri müzakirə etdiklərini və istər beynəlxalq, istər regional təhlükəsizlik məsələləri ilə bağlı fikirlərinin üst-üstə düşdüyünü deyib. Bölgənin sabitliyi üçün gələcək təhlükəsizlik tədbirlərinin gücləndirilməsi üçün İran-Azərbaycan dostluğu, qardaşlığı önəmli faktordur. Biz bütün beynəlxalq təşkilatlarda, üzv olduğumuz təşkilatlarda bir-birimizi dəstəkləyirik və bundan sonra da bu dəstəyi göstərəcəyik. Bundan sonra həm İran ərazisində, həm Azərbaycan ərazisində müasir dəmir yol infrastrukturunun yaradılması və modernləşdirilməsi Şimal-Cənub nəqliyyat dəhlizini dünyanın ən önəmli nəqliyyat damarına çevirəcəkdir. Prezident İlham Əliyev bildirib ki, hər iki ölkə burada səylərini birləşdirib. Dövlət başçısı qeyd edib ki, ötən il Şimal-Cənub nəqliyyat dəhlizi üzrə yükdaşımaların həcmi 50%-dən çox artıb, həmçinin bu ilin ilk 3 ayında da göstərici artıb. Bütövlükdə isə İran və Azərbaycan arasında yükdaşımaların artımı 50%-dən çoxdur. Bunun hələ başlanğıc olduğunu deyən dövlət başçısının fikrincə, dəmir yolunun tam istismara verilməsindən sonra bu rəqəmlər daha da artacaq. Bugün eyni zamanda Ağbənd istiqamətində yeni avtomobil körpüsü tikilir. Və bu körpü tikiləndən sonra bu da Şimal-Cənub nəqliyyat dəhlizinin bir hissəsi olacaq və bu körpü təkcə Azərbaycanın əsas hissəsini
onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikası ilə birləşdirən körpü deyil, bu beynəlxalq nəqliyyat dəhlizinin bir parçasıdır. Qeyd etdiyim kimi həm şimal-cənub, eyni zamanda şərq-qərb nəqliyyat dəhlizinin bir hissəsi olacaq. Açılış mərasimində çıxışı zamanı dövlət başçısı energetika sahəsindəki planlardan da danışıb. Bizim energetika sahəsində çox böyük planlarımız var, burada artıq qeyd olundu. Burada 280 megavat gücündə iki su elektrik stansiyasının inşası nəzərdə tutulur. Enerji güclərinin də bərabər bölünməsi hər iki ölkəyə əlavə fayda verəcəkdir. Azad edilmiş Qarabağ və Şərqi Zəngəzur bölgələri, eləcə də Naxçıvan bölgəsi Azərbaycanda yaşıl enerji zonaları elan edilib. Prezident İlham Əliyevin sözlərinə görə bu bölgələr ərazimizin təxminən 25%-ni təşkil edir və bu bölgələrdə yaşıl enerji mənbələrinin yaradılması bütün bölgə üçün fayda verəcək. Daha sonra dövlət başçısı Azərbaycan və Ermənistan arasında sərhədlərin müəyyən edilməsi prosesindən danışıb və artıq bunun ilk müsbət nəticələrini gördüyümüzü vurğulayıb. Qeyd edib ki, bu ümid verir ki, nəhayət uzun fasilədən sonra Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalana bilər. Biz İranın bu məsələyə dair dəstəyini alqışlayırıq, deyə prezident qeyd edib. Qeyri-regional ölkələrin bizim işlərimizə müdaxilə etməsi qəbul edilməzdir. Əgər kimsə buradan minlərlə kilometr uzaqlıqda yaşayan ölkələrin rəhbərləri bu bölgədə hər hansı bir nəticə əldə etmək istəyirlərsə, bizimlə danışsınlar. Yersiz və lazımsız müdaxilə bugünə qədər heç bir səmərə verməyib və verməyəcək. Hesab edirəm ki, Ermənistan səhv addım atmamalıdır. Dövlət başçısının sözlərinə görə regional məsələlər region ölkələrinin bilavasitə iştirakı və iradəsi ilə həll olunmalıdır. Uzun illər bölgədən uzaqda yerləşən ölkələrin himayəsinə, dəstəyinə bel bağlayan Ermənistan üçün nəticənin o qədər də ürəkaçan olmadığını bildirən dövlət başçısı onu da qeyd edib ki, bölgə dövlətləri güclü və müstəqil siyasət aparan dövlətlərdir. Heç bir kənar qüvvə bugünə qədər bu dövlətlərin iradəsinə təsir etməyib və etməyəcək. Ümid edirəm ki, Ermənistan düzgün siyasət apararaq regional əməkdaşlığa ziyan yox, töhfə verəcək deyə Prezident İlham Əliyev vurğulayıb. Sonda dövlət başçısı bir daha İran-Azərbaycan əlaqələrinin əhəmiyyətinə toxunub. Bundan sonra da bu görüşlər olacaq. Bu görüşlərin həm mahiyyət üzrə çox böyük əhəmiyyəti var, həm də xalqlarımıza, bölgəyə və dünyaya ciddi mesajdır. İran-Azərbaycan birliyi, dostluğu sarsılmazdır. Heç kim bizim aramıza girə bilməz. Bu səylər əbəsdir və biz bugünkü mərasimlə bunu bir daha sübut edirik. Dövlət başçısı ölkələrimiz arasındakı əlaqələrin gələcək inkişafının çox müsbət olacağını deyib. Bugün İran İslam Respublikasının prezidenti İbrahim Rəisi və onu müşayiət edən ali nümayəndə heyətini daşıyan helikopterin İranda qəza enişi etməsi xəbəri yayıldı. Hazırda xilasedicilər hadisə yerinə getməyə çalışırlar. Hava şəraitinə görə axtarış xilas etmə işləri istiqamətində müəyyən çətinliklər yaşanır. Ən son xəbərlər qarşıdakı materialda. İran prezidenti İbrahim Rəisinin helikopter kərvanında ümumilikdə 3 vertolyot olub. Onlardan ikisi təyinat nöqtəsinə çata bilib. Rəisinin olduğu helikopterin Uzi kəndi yaxınlığında Arsparan meşələrində olduğu məlum olsa da, dumanlı hava şəraiti üzündən onun yerini dəqiq müəyyənləşdirmək hələ ki mümkün olmayıb. Bu səbəbdən axtarış əməliyyatını yerdəki briqadalar həyata keçirir. Ümumilikdə xilas etmə əməliyyatına 40-a qədər çevik əməliyyat qrupları, hərbçilər, polis dəstələri, pilotsuz uçuş aparatları, həkim briqadaları cəlb olunub. Həm də qeyd olub ki, İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahiyan, Şərqi Azərbaycan vilayətinin qubernatoru, Təbriz Cümə İmamı və daha bir neçə şəxs qəza enişi edən helikopterin göyərtəsində olub. TASNİM agentliyinin məlumatına görə axtarış qrupundan göyərtədəki şəxslərdən biri ilə əlaqə yaratmaq mümkün olub. Prezidentlə söhbət zamanı təcili tibbi yardım maşınının səsi və qışqırıq səsləri eşidilib. Lakin bir neçə saniyə sonra rabitə əlaqəsi kəsilib və həmin şəxslə əlaqə yaratmaq mümkün olmayıb. İndi bütün xilasedicilər prezidentin və onunla birlikdə olan şəxslərin axtarışlarını davam etdirir.
Onu da qeydirir ki, İran TV-lərində bütün proqramlar dayandırılıb. Televiziyalar bütün ölkə üzrə rəisi üçün duaların edildiyini və ekranın bir üçüncündə sıx dumanda dağlıq ərazidə piyada axtarış aparan xilas etmə qruplarının canlı yayımını göstərirlər. Bəxtiyar Fətullayev, ATV Xəbər. Azərbaycan Prezidenti İlham Əliyev İbrahim Rəisinin helikopterinin qəza enişə etməsindən narahatlığını bildirib. Prezident bu barədə X sosial şəbəkəsində paylaşım edib. Paylaşımda qeyd edilir, bugün İran İslam Respublikasının Prezidenti İbrahim Rəisi ilə dostcasına xudahafizləşdikdən sonra Ali Nümayəndə Heyətini daşıyan helikopterin İranda qəza enişi etməsi barədə xəbər bizi ciddi şəkildə narahat etdi. Uca Allahdan dualarımız Prezident İbrahim Rəisi və onu müşayiət edən Nümayəndə Heyəti ilədir. Qonşu, dost və qardaş ölkə olaraq Azərbaycan Respublikası hər cür dəstək göstərməyə hazırdır. Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Zəngəzur Dəhlizi haqda danışaraq onun tam şəkildə istismarının 2028-29-cu illərdə mümkün olacağını açıqlayıb. Bu barədə Abdülqadir Uraloğlu TQRT Haber telekanalına məlumat verib. Onun sözlərinə görə Türkiyənin Qars şəhərini Naxçıvanın həmsərhəd Iğdır rayonu ilə birləşdirəcək dəmir yolunun tikinti işlərinə bu ilin sonunda başlanılacaq. Naxçıvan Muxtar Respublikası ilə Qarabağın Zəngilan rayonu arasında dəmir yolu hissəsinin tikintisi də bir neçə il çəkə bilər. Zəngəzur dəhlizinin açılması nəticəsində Asiya ilə Avropa arasında iqtisadi əlaqələrin qurulması üçün yeni mühüm alternativ yaranacaq deyə nazir əlavə edib. Ermənistan Cənubi Qafqazda faktor olmaq payını itirib. Bunu Lius İnformasiya və Analitik Mərkəzinin rəhbəri Hayk Ayvazyan deyib. Sitat. Belarus Prezidenti Aleksandr Lukaşenko Azərbaycana dövlət səfəri zamanı bəyan etdi ki, Azərbaycan indi lider kimi bütün Qafqaz regionuna cavabdehdir və regiondan kənarda yaşayan xalqlar buna böyük ümid bəsləyirlər. Təbii ki, əgər biz siyasi ritorikanı rəhbər tuturuqsa, o zaman Belarus Prezidentinin ünvanına tənqidi sözlər deməliyik. Ancaq adekvat qiymətləndirsək, hər şey qanunidir deyə Hayk Ayvazyan bildirib. O həmçinin qeyd edib ki, ABŞ və müttəfiqləri artıq Ermənistanı özlərinki edib və onu öz geosiyasi maraqlarına qurban verirlər. Qərbin təhriki ilə Ermənistan regional sabitliyin və təhlükəsizliyin qorunmasında faktor olmaqdan çıxıb. Bugün Gürcüstan Ukrayna yolu ilə getməmək üçün sadəcə olaraq ABŞ-yə müqavimət göstərməyə çalışır və yalnız Azərbaycan bugün güclü və sabit vəziyyətdədir. Ermənistan müxalifəti İrəvanla Bakı arasında delimitasiya və demarkasiya prosesinə başlanılması haqda razılaşmanı heç cür həzm edə bilmir. Anklav olmayan 4 kəndin, xüsusilə də Xeyrimlinin Azərbaycana qaytarılmasına mane olmağa çalışan müxalifət müxtəlif təxribat əməlləri barədə düşünür. Bugün parlamentin müxalifətdən olan üzvləri Xeyrimliyə keçməyə cəhd göstəriblər. Lakin erməni polisi onların kəndə girişinin qarşısını alıb. Daha ətraflı qarşıdakı materialda. Ermənistan parlamentinin müxalifətdən olan 6 üzvü Xeyrimli kəndində vəziyyəti gərginləşdirməyə cəhd göstərib. Deputatlardan biri, Hayastan fraksiyasının üzvü Agnesa Xamayan etiraf edib ki, o və həmkarları Xeyrimlidə məskunlaşmış erməni sakinlərlə həmrəliyi nümayiş etdirmək üçün bölgəyə yollanıb. Lakin kəndin girişində polis əməkdaşları onların qarşısını kəsib. Onların arasında Ermənistanın keçmiş müdafiə naziri, Azərbaycanlılara qarşı sonsuz kin bəsləyən Seyran Ohanyan da olub. Deputatlara bildirilib ki, kənddə müəyyən işlər görüldüyündən onlar əraziyə buraxıla bilməzlər. Lakin təhlükəsizlik əməkdaşlarının qətiyyətindən sonra müxalifətdə olan deputatlar kəndə meşəli yollarla keçməyə çalışıblar. Lakin bu dəfə də polis əməkdaşları onların qarşısını kəsib. Xamayan isə Azərbaycana təhvil verəcək əraziləri çəkərək özünün sosial şəbəkəsində paylaşıb və bildirib ki, o hazırda faktik olaraq Azərbaycan ərazisindədir. Ermənistanın mədəniyyət işçiləri isə başqa bir hiliyə əl ataraq Xeyrimliyə keçməyə çalışıblar. Onlar iddia ediblər ki, güya kənddə hansısa Lena adında nənəni ad günü münasibəti ilə təbrik etməyə gəliblər. Onların söhbətinin uydurma olduğunu anlayan əsayiş keçiciləri bu dəfə də kəndə yolu açmayıb. Baş verənlərə əlaqədar Ermənistanın Milli Təhlükəsizlik Xidməti də məlumat yayıb. Qurumdan bildirilib ki, Ermənistanın sərhəd qoşunları dövlət sərhədinin mühafizəsi üçün hazırlıq işləri görür. Bu səbəbdən deputatların kəndə buraxılması məqsəd uyğun sayılmayıb. Bəxtiyar Fətullayev, ATV Xəbər.
Faciəvi sonluqla bitən dostluq hekayəsi Göygöy rayonunda 14 yaşlı Murad Allahverdiyevin öz cəsarəti və fədakarlığı ilə Gəncə çayın coşqun sularında boğulmaqda olan dostunun sağ qalmasına nail olur. Amma təəssüf ki, özü çayın sularına qərq olub 27 yaşında həyatla vidalaşır. Hadisə ilə bağlı daha təfərrüatlı qarşıdakı sujetdə. Göygöl rayonunda 14 yaşlı yeni yetmə Murad Allahverdiyev valideynlərinin evdə olmamasını fürsət bilərək iki dostu ilə birgə gəzməyə çıxıb. Dostlardan biri Üçtəpə adlanan ərazidə yaşayan nənəsi ilə getməyi təklif edib. Onlar uzun yollarını qısaltmaq üçün çaydan keçmək qərarına gəliblər. Dostlardan ikisi çayı keçə bilsə də, digəri axına tab gətirməyərək batıb. Batan dostunu xilas etmək üçün fədakarlıq edərək yenidən çaya girən Murad, dostunu xilas edə bilsə də, özü gür axan çayda boğulub. Bunlar üç uşaq gediblər burdan. Gedəndə gediblər, çay keçiblər, bu Gəncə çayın. O güclü gəlinmişdi. Keçəndə uşağın biri bütürüyüb su aparmaq istəyəndə Murad girib onu çıxardı. O uşağı çıxardandan sonra öz ayağının altına torpaq qaçıb, arxası üstə yıxılıb suya, su da burulanda büküb aparıb. Hadisə günorta üç radələrində baş versə də Muradın ailəsi məsələdən saat 8-də elə Muradın dostları vasitəsilə xəbər tuturlar. Batan yeniyetmənin axtarışları üçün hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xüsusi xilas etmə hissəsinin xilas ediciləri və polis əməkdaşları cəlb olunub. Axtarışlar gecə boyu çay yatağı boyunca Göygöl rayonu və Gəncə şəhəri ərazisində davam etdirilib. Səhərə yaxın saat 7 radələrində yeniyetmənin cəsədi Gəncə çayın Göygöl rayonundan keçən hissəsində aşkarlanıb. Gecə Fövqəladə Hallar Nazirliyi, polis şöbəsi, postpatrul xidmətləri hamısı axtardıq, qohum əqrəba hamımız axtardıq, tapa bilmədik. Səhər qohum əqrəba getdi çay yuxarı axtarışa, hamımız gedirdik, gördüm ki, aralda çayın içindədim. Faktla bağlı araşdırmalara başlanılıb. Sənan Bəhrəmli, Mədinə Niknəcat, Rüfət Bayramov, ATV Xəbər, Göygöl. Səssiz ölüm yenə can aldı. Tovuzda bir ailənin 300-ü dəm qazından zəhərləndi. Onlardan biri 54 yaşlı Gülşən Əmrahova həyatını itirib. Ətraflı növbəti sujetdə. Hadisə Tovuzun Əlibəyli kəndində qeydə alınıb. Həftə sonu kənddəki evlərinə gedən ailənin istirahəti faciə ilə sonlanıb. Bir ailənin 354 yaşlı Gülşən Əmrahova, oğlu 20 yaşlı Əmrah Əmrahov və gəlini 20 yaşlı Aysun Əhmədova dəm qazından zəhərləniblər. Məlumata görə hadisəyə səbəb evə dəm qazının dolması olub. Xeyli vaxt o evdə yaşamırdılar. İndi dünən axşam gəliblər evə. Hava soyuq olduğuna görə qaz peçini yandırıblar. Xəbərləri olmayıb ki, turbada demək quş yuva qurubmuş. Axşamdan da elə peçi yandırıblar. Hələ erkək kəndən hiss eləyib, əkəbə baş ağrısı ağlarına gəlməyib ki, yəni orada quş yuva qura bilər, dəm qazı ola bilər, bilməyiblər. Axşam da yəni qazı da aşağı xodda qoyub yatıblar. Sabah uşaqlar durublar, xanım ayılmayıb. 54 yaşlı Gülşən Əmrahova dəm qazından boğularaq yerindəcə dünyasını dəyişib. Digər iki nəfər isə zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdiriliblər. 3 saat idi bu xəstə üçün ölmüş olduğu müəyyən olundu. Zərər çəkmiş xəstələr, xəstəyə baxdıq. Orada gəlinin vəziyyəti pis idi, onu biz gətirdik. Xəstədə ürək bulanma, baş əyrənmə, qusma məcburi onu acilə Tovuz rayon acil şöbəsinə gətirdim. Xəstənin oğlu da vəziyyəti yaxşı olmamışdı, o da xəstəxanaya gəlmişdi. Yardım olundu, vəziyyətləri bu dəqiqə kafidir. Hadisənin dəqiq təfərrüatları Tovuz rayon prokurorluğunda aparılacaq araşdırmalardan sonra bəlli olacaq. Sənan Bəhrəmli, Anar Sərvaz, ATV Xəbər, Tovuz. Paytaxtın Yasaman rayonu Abbas Mirzə Şərifzadə küçəsində iki sərnişin avtobusu toqquşub. Özəl daşıyıcı şirkətlərdən birinə məxsus olan avtobus metronun 20 yanvar stansiyası istiqamətində hərəkətdə olarkən, eyni istiqamətdə gedən 194 nömrəli marşrut xətti üzrə hərəkət edən avtobusa çırpılıb. Qəza nəticəsində 4 nəfər xəsarət alıb. Təbibdən verilən məlumata görə xəsarət alan 2 nəfər klinik tibbi mərkəzdə hospitalizasiya olunub. Onlardan 67 yaşlı qadın sağ çiyin nahiyəsinin travması, 62 yaşlı qadın isə çənənin kəsilmiş yarası diaqnozu təyin edilib. 2 nəfərə hadisə yerində zəruri tibbi yardım göstərilib.
Göyçayda da yol qəzası baş verib. Hadisə Bakı-Şamaxı-Yevlax yolunun 215-ci kilometri Göyçay rayonu Çayarxı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, 1989-cu il təvəllüdlü İsmailov Fərhad Ədalətoğlunun idarə etdiyi motosikletlə rayon sakini, 1986-cı il təvəllüdlü Elvin Mərdanovun idarə etdiyi Opel markalı avtomobil toqquşub. Dərhal əraziyə təcili yardım briqadası çağırılıb, yaralı təcili yardım vasitəsilə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hadisənin baş vermə səbəbləri araşdırılır. Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Ağsu dolaylarından keçən hissəsində sürüşmə baş verib. Yolun 147-ci kilometrliyində hər iki zolaqda asfalt qatı çöküb. Məlumata görə avtomobillər yolun çin hissəsindən növbəli hərəkət edirlər. Ərazidə xidmət aparan yol polisi avtomobillərin təhlükəsiz hərəkətini təmin edir. Yollarda çökmələr çox baş verir. Bu da qəza şəraitlərinin yaranmasına, sürücülərin ehtiyatsız davranmasına baş verir. Bu da istənməz xoş gəlməz hadisələr yaradır. Ümid edirik ki, bundan olan tədbirlər görüləcək. Bir neçə gündür sürətlə yağan yağışlar nəticəsində Bakı-Şamaxı-Yevlax maşınlar avtomobil yolunun 147-ci kilometrinin sağ sinirlərində sürüşmələr baş vermişdir. Sürüşmə nəticəsində asfalt örtüyündə bir 10 santiyaya yaxın çatlar əmələ gəlmişdir. Çiyinlərdə torba sürüşmələri baş vermişdir. Binə qəsəbəsində bir qrup məhəllə sakini özlərini çətin vəziyyətə salıb. İllərdir ki, yolsuzluqdan əziyyət çəkdikləri üçün yolu özləri təmir etmək istəyib. Bunun üçün yola gil töküblər. İndi isə yağış yaxandan sonra yolda palçıqdan hərəkət etmək mümkün olmur. Hər dəfə yağış yağanda bu günə düşür bu yol. Cəmaat keçə bilmir, hərə bir tərəfdən gedir. Çala çıxır yollardan bezən sakinlər məsələni özləri həll etmək qərarına gəlib, nəticədə məhəllə daxili yola gil tökülüb. İndi isə yağış yağan kimi palçıqdan bu yoldan keçmək mümkün deyil. Söhbət Binə qəsəbəsinin sakinlər arasında Gürcüstan məhəlləsi kimi tanınan küçəsindən gedir. Məhəllədə 35-ə yaxın ailə yaşayır. Sakinlər gili yola 20 gündən çoxdur ki, töküb. İndi nə edəcəklərdirsə, heç özləri də bilmirlər. Bura 50-60 santı yam idi belə. Gəlib getmək mümkün deyildi. Qonu qonşu da bilməyib. Gətirib şoferi bu gili tökübdü buraya. Yağış yağırsa da burada qeyri mümkün gəzmək. Bax, beləcə batırsan adam. İndi bizim nədir tələbimiz bu? Bunu üstündən gərək şeybəni töklə, ona da qatmı çatmayalım. Yığışdı ki, buradakı yolumuz düzəlsin. Gətirdik, bunu tökdük. Burada başımıza yəni bəla oldu. İndi yağış yağanda təmiz burada tərpənir. Burada gölməcə olur. Gələn maşınla gedib gəlirsən, amma piyada heç mümkün deyil. Biz istədik ki, düzəldək, yaxşı olsun, gediş-gəliş olsun. Bunu da tökdük, daha da bir abır günə düşdük. Bilmirdiniz ki, gil belə bir vəziyyət yaradı. Xeyr, bilsəydik yağın ki, bunu döyməzdik. Məsələ ilə bağlı Suraxanı rayonu Hövsan qəsəbəsi inzibati ərazi dairəsi üzrə nümayəndəliyə müraciət etdik. Adı çəkilən qurumdansa qeyd edildi ki, mövcud problemdən xəbərdardılar. Məhəllə daxili yolun təmir edilməsi üçün aidiyyatı qurumlara müraciət edilib. Əkbər Əlizadə, Rahil Bəhluzadə, Rüstəm Rüstəmov, ATV Xəbər. Bu məqamda ATV Xəbər sona çatır. Təşəkkür edirik ki, vaxt ayırıb baxdınız. Gələn həftə yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.